Azərbaycan İdman Akademiyası və AFFA-nın əməkdaşlığı çərçivəsində UEFA-nın C məşqçi kursuna akademiyanın tələbələri və məzunları da qoşulmuşdur. Akademiyanın tələbələri və məzunlarının gələcəkdə karyera imkanlarına və onların bu istiqamət üzrə ixtisaslaşmasına dəstək olacaq. Bu layihə çox effektli və özünü təsdiqləmiş bir layihədir. Demək olar ki, bundan öncəki məşqçilərin 90-95%-i işlə təmin olunub. Hər bir növbəti qrupa daha aktiv, daha işə yanaşma tərzləri başqa olur və düşünürəm ki, bu belə davam eləyəsi olsa, məncə Azərbaycan futbolu üçün daha effektli, daha keyfiyyətli məşqçilər ortaya çıxarda biləcəyik. Bu kurs bizə gələcəkdə məşqçi kimi işləməyə şərait yaradacaq. Bunun üçün biz İdman Akademiyası və AFFA-ya təşəkkür edirik.